Salam əziz şagirdlər, hər vaxtınız xeyir. Bugün sizə 4-cü sinif riyaziyyat dərsliyinin iş dəftəri olan çox rəqəmli ədədlərin toplanılması. Nəzərinizə çatdırım ki, iş dəftəri kitabın komplekti sayılır, yəni onunla birlikdə işlənilməlidir. Amma ola bilsin ki, bəzi müəllimlər işlətmir, bəzi müəllimlər işlədir və yaxud başqa vasitədən istifadə edir. Ancaq siz dərslərinizi daha mükəmməl şəkildə öyrənmək istəyirsinizsə, mütləq iş dəftərini paralel şəkildə işləyin. Mövzuya tam hazır olun. Yəni çətinlik çəkdiyiniz məqamlar burada dəstək olacaq məqamlar sizə çoxdur. Yəni məktəbdə işləməsəniz belə əlavə vasitə kimi mütləq evdə hər mövzuya paralel olaraq iş dəftərini mütləq işləyin. Gəlin baxaq. Çox rəqəmli ədədin toplanılması. 7, 8, 9. Bu hissələrə asandır. Siz özünüz də hesablayıb mənlə birlikdə yoxlaya bilərsiniz. 7, 8, 9, 3, 4, 7, 7, 8, 9, 5, 3, 8. Yedinci 2, 9, 4, 1, 5. Əsas orada məsələlərdir ki, onların həllinə baxarsınız. 6-sı yenə də kimsə cavabları yoxlamaq istəyirsə, videonu dayandırıb özü işləsin, sonra mənlə birlikdə yoxlasın. 6-sı 3, 9. 2-0-2, 4-5-9, 6-3-9, 7-2-9, 2-3-5, 4-5-9, 5-1-6, 7-2-9, 4-3-7, 4-3-7, 6-3-8, 6-3-8, 4-5-9, 5-2-7, 3-4-7, 6-2-8, 5-6-11 bir yadda, 5-3-8 bir yadda var, 9-2-4, 2-0-2, 7-5-12 bir yaddası var, 5-4-9 bir yadda vardı, 10 yine bir yadda, 5-3-8 bir yadda vardı, 9, 3-6-9, 7-2-9, 6-3-9, 5-3-13, 8 gəldi 13, bir yadda 7-1-8, 4-3-7, 6-0-6, 1-1-2, 6-2-8, 5-5-10, 0-2-2, 3-5-8, 6-3-9, 4-2, 6, 5-8, 13, bir yadda 4-4-8, bir yadda vardı 9. 0-8-8, 6-3-9, 3-1-4, 2-9-11 bir yadda, 3-3-6 bir yadda vardı, 7, 4-2-6, 6-1-1, 3-8-11 bir yadda, 6-6-12 bir yadda vardı, 13, 3 yazar bir yadda, 2-1, 9-3-12 bir yadda. Burada bir düşəcək çünki sıfırlarda 0-8-8, 7-0-7, 8-5-13, 9-8-17 bir yadda, 9-6-15 bir yadda var, 16 bir yadda, 5-1-6, 7-4-11 bir yadda, 1-1-2, 8-4-12 bir yadda, 6-9-15 bir yadda var, 16 bir yadda, 9-8-17 bir yadda var, 18 bir yadda, 9-1-10, 11-1-11 bir yadda, 7-6-13 bir yadda var, 14, 0-3-3, 9-4-13 bir yadda, 8-6-14 bir yadda var, 15 bir yadda, 9-4-13, 13-1-14 bir yadda, 9-5-14 bir yadda vardı, 15 bir yadda, 8 bir yadda var, 9, 7-6 13 bir yadda, 5-4-9 bir yadda vardı, 10 bir yadda, 8-1-9, 5-9-14 bir yadda, 10-11 bir yadda, 8 bir yadda vardı, 9. Keçək digərinə. Artıq 3 ədədi bir-birindən toplayacaq. 10, 18 bir yadda. 9-0,
18-17 bir yadda vardı. 18 bir yadda. 12 bir yadda vardı. 13. 4'ün sizde 1, 5. 2 ile 8'im 10, 19. Bir yadda. 9'un sizde 1, 10. 0 yazılır bir yadda. 6 ile 7'im 13. Üstünde de 1 gelende 14. 4 yazılır bir yadda. 8'in sözü 4, 12 bir yadda vardı, 13. Yine 3'ünü yazarak bir yadda. 7'in sözü 9, 16, 16'ın sözü 1, 17. 9'un sözü 5, 14, 14'ün sözü 2, 16. 9, 9, 18, 18'in sözü 6, 24, 24'ün sözü 1, 25, 2 yadda. 5 yazarak 2 yadda. 6 üstüne gel 8, 14. 14. 14'ün üstünde 8 gelende 22, 22'nin üstünde 2 gelende 24. 4 yazırıq 2 yadda. 4, 4, 8, 8'in üstünde 2, 10, 19. 9 yazırıq 1 yadda. 8, 7, 15, 15'in üstünde 6, 21, 21'in üstünde 1 gelende 22. 8 ile 7, 15, 15'in üstü 6, 21. 1 yazarak 2 yaptı. 9'un üstü 4, 13, 13'ün üstü 7, 20, 22. 2 yazarak 2 yaptı. 10, 15, 12. 15'in üstü 2, 17. 7 yazarak 1 yaptı. 6 ile 4'üm 10, 10 üstü 5, 15, 16. 6 yazarak 1 yaptı. 5 ile 5'im 10. 14, 15. 5 yazılıq bir yadda. 2 ilə 1-im 3. Çalışın belə yerdə əlverişli üsullarla istifadə edin ki, rahat olsun. 3, 3, 6, 5 gələndə 11. 1 yazılıq bir yadda. 6 ilə 4-üm 10, 18. 18-in üstü 3 gələndə 21. 22. 2 yazılıq 2 yadda. 8 ile 2'nin toplamında 10. 10. 17. 17 ise 5. 22. 22 ise 9 yanında 31. 1 yazıq 3 yatta. 7 ise 3. 10. 10 ise 5. 15. 15 ise 7. 22. 22. 2 yazıq 2 yatta. 5 ile 4, 9, 8 gelende 11, 1 yazırıq bir yadda. 3 üstüne gel 2, 5, 6. 7, 8, 7 ile 8'im 15, 15 ile 8, 5 gelende 20, 27. 7 yazırıq 2 yadda. 2 ile 8'i toplasam 10, 19, 19 ile 8, 4, 23. 3 yazırıq 2 yadda. 6 ile 5 toplandı 11, 11 ise 9, 20, 20 ise de 2 geldi 22. 2 yazdık 2 yazdı. 5 ile 4'üm 9, 9 ile 9, 18, 18 ise 2 gelsem 20, 20 ise 2, 22. 2 yazdık 2 yazdı. 2 ile 8, 10, 10. Bu da 14, 10 ile 14'üm 24. 24'ün üstü 5 geldi 29. 9 yazıq 2 yadda. 6'ın üstü 2, 8, 8'in üstü 1, 9. Keçək 3-cü misala. 6-6 hesabla. 6. Amma mərtəbə vahidləri özünün altında düzgün yazılmalıdır. 3-ün üstü 6, 9. 4-ün üstü 4, 6-ın üstü 4, 11 yadda. 5'in üstü 2, 7, 8. 3'de bura olduğu kimi düşür. Biraz buna geçenler rahat edilir. 2834. Üstü gelsin. 465. 5'in üstü 4, 9. 6 üstü 3, 9. 8'in üstü 4, 12 bir yatta. 9'un üstü 2, 11, 12.
Bax, bu 5 rəqəmlidir, bu 4 rəqəmlidir. Bunun altından yazılmalıdır. Bax, bu nədir? Mərtəbə var, minlik. Deməli, minliyin altından yazılmalıdır. 9635. 5 də 5, 10, 1 yadda. 7, 12, 1 yadda. 18. 8 yazıq, 1 yadda. 7, 1, 8. D variantına keçək. 354.792 5000 bu 5000 5895 27000 10000'in altına yazacağım. 27.983 yine hamısını bir yerde toplayaq. 305 8 82 10 bir yazarak bir yatta. 9 9 18 18 8 denəndə 26 bir də yatta vardı 27. 7 yazırıq 2 yatta. 8 2 10 17 17 ilə 9 toplanda 26. 6 yazırıq 2 yatta. 5 ilə 7 12 12 ilə 4 16 18. 8 yazırıq bir yatta. 5 2 7 bir də gələndə 8. Buradan da 3-ə endirik. Deyir ki, misalları əvvəlcə təxmin et. Təxmin et. Görsəncə, hansı böyük olacaq? Baxıram, 4000, 3000, 7000, bunda 8000 var. Hətta bunu da üstünə yazsa 9000 falan olacaq. Mənə elə gəlir, bu böyük olacaq. Gəlin, dəqiq hesablayaq görək. 6, 8, 4, 12, bir yadda. 9, 3. 12 bir yadda vardı. 13 bir yadda. 3 üstü 4, 7 bir yadda vardı. 8326. 7 üstü 4, 11 bir yadda. 6 ile 5, 11 bir yadda vardı. 12 bir yadda. 9 üstü 4, 13 bir yadda vardı. 14 bir yadda. 9421. Sizce hansı böyüyorlar? Elbette ki bu. Ben de təxmin etmiştim ki, harcısı 4900 ile 400 toplamda harcısı 1 minliyi artıq verirsə, təbii ki, bu böyük olacaq. Bu 6 rəqəmlidir, 460, 3000. Bunsa 35 gəlsə, bu 4000-də falan qalacaq, harcısı 400, 500 minə yaxın falan olacaq. Bu 341-dir, bu 187-dir. Bu 500-ü falan keçəcək cavab təxminən. Çünki 341-də 187-dən toplamda baxıram ki, yəni böyük bir rəqəm alınır. Bura böyük olacaq. Baxaq dəqiqliyinə. 6 üstə 2. 8. 8 üstə 5. Təxmin etmə uşaqlar istədiyiniz cür yaza bilərsiniz. Bu cürdür. Və yaxud buna da böyük deyə bilərdiniz. Yəni bu təxmin etmədir. Sadəcə hələ biz fikir irəli sürürük ki, görək doğru olacaq yoxsa yox. 8 üstə 5. 13. Bir yadda. 5 üstə 9. 14. 14 üstə 1. 15. Bir yadda. 8. 9. 9, 4, 9, 8, 13, bir yadda, 9, 12, bir yadda, aha. Bu ilə 499.538, bu isə 529.389, əlbəttə ki, bura böyük olacaq. Pozulmuş rəqəmləri biz bərpa edəcəyik, gəlin baxaq 5-ciyə, 3-cü 2 gəlsən 5. 6 üstü 8, 14 bir yadda. 7 ilə 1'im 8, bir de gəlsəm üstü 9. 9 üstü nə gəlsəm 12 eləyər, o da 2 eləyəcək 3. Bir yadda, aha, qalanlar doğrudur. 7 üstü nə gəlsəm 11 edər. 11-dən 7 çıxın, 4. Deməli, bura 1 onluq verir. 4 üstü 1, 5, 5 üstü nə gəlsəm 7 gəlir, 2. 7 üstü 6, 13, 3 yadırıq bir yadda. 6 ilə 8-i toplayanda 14 bir yadda vardı. 15. Ha, burada məsələn uşaqlar ola bilər ki, 8-dən 6-nı toplayır, elə 4 yazar. Elə doğru deyil. Buradan hesablaya gəlin. Yaxşımı? Deməli, burada yenə bir yaddası olacaq. 8-in üstə 1, 9. 9-un üstə nə gəlsəm 7. 6-un üstə nə gəlsəm 10 edər. 0 edirsə, deməli 4 gəlib. 1 yadda veribdir. 10, 10, 8, 18, yəni 1 yadda.
4 ise 6, 11 yadda vardı, 11 yeni bir yadda verir. 6 ise 8, 14 bir yadda vardı, 15, 5 yazırıq bir yadda. Deməli 9'dan 1 çıxsam buraya ne kalır? 8. 8 üstüne gelsem 7 yer 9. 7 değil, 17'dir. Deməli bir yadda verib. 2, 3, 5, bir de yadda vardı 6. 6 ile 8, 14 bir yaddası var. 3 ile 1'i toplasam 4. 4 üstüne gelsem 3 eləyib. 13 demektir bu. Yəni 9 gəlib. 1 ise 9, 10, 13, 13. Okey, 13'ün de 3'ün yazıb bir yaddası burada. 9 ile 1'im 10, 18. 8 yazırıq bir yadda. Həqiqətən 3 ile 4 toplamda 7 ile mi ki? Demek bir yadda da gəlib də. Deyir, ədədləri açıq şəkildə yazmaqla cəmi tap. Nümunəsini verir. Biz bunu ay kitabda işləmişdik. Yadınızdadırsa. Əgər bu mövzunu, kitabını izləməlisinizsə, mütləq ki, açın, izləyin. Daha sonra isə qaydacaq. Qaydın burada işləyin. 3637-ni 3630 və 7. 5341-in 5000-i 341. 600-300 toplanı neyinir? 900. 30-dan 40 toplanı 70. 7 ile 1 toplanı 8. Deməli 8978. Cavab neyinidir? 8978. İndi bu nümunə əsasında biz biraz yardımcı olmuşdu. Sizə indi bu qayda üzrə biz gedəcəyik. 17385. Burada nədir? 100 minlikdir. 10 min. 7 min. 385. 80 min. 1000. 10 min. 1000. 400. 10, bu da 4. 5 ile 4, 9. 80 ile 10, 90. 300 ile 4, 700. 7000 ile 1000, 8000. 10.000 ile 80.000 geldi, 90.000. Şimdi topla. 98.000, 799. 98.000. 98.000, 799. Çək bura. İndi deyir ki 7-də cəmi şifahi tap, 6-da toplamaqla cavabın doğruluğunu yoxla. Mən baxıram ki 500-dən 800, 1300. Yəni 2000-ə 1000 gələndə, 2000-ə 1300 gələndə 3300. Baxaq görək. Doğru hesablamışam yoxsa yox. Bəlkə diqqətsizlik eləmişəm hardasa. 0 0 5-nə 8 13 bir yadda. 2 ilə 1-im 3. Gəlirəm bura. 352-nin 65. 52-nin 65 toplasam 117. 4 300 də var. 417. 417 2 ilə 0. Bəlkə səhv eləmişəm. Baxaq. Doğruluqla 0 0 5-2-7, 6-5-11 bir yadda 4. Aha, demək doğru eləmişəm. 26-18, 8-4 bir yadda verəcək bura. 44, 144, 3-dən 0. Baxaq, 126.000, üstəkən 18.000. 0, 0, 0, 6, 8, 14 bir yadda. 3, bileti var 4, burada da 1, 144.000. 144.000 doğru cevabı almışam. Yeni siz de böyle şifahi hesablayıp cevabı yazırsınız. Cəmin tapılmasına yol verilen səhvləri müəyyən et. Toplam əməli düzgün yerine yetir. Baxa. Ve mən baxıram ki, bunun yerini düz yazmayıbdı. Bu 4 rəqəmlidir, bu 3 rəqəmlidir. Necə olar bunun altına yazırsan? Axı bu yüzlükdür. Minliyin altına ne yazın sanki? Deməli, kitabla dalaşıram. Yəni, müəllif təbii ki, bunu sizlər üçün verib ki,
doğru hesablayasınız. Mən 6-dan bu cür yazdım. 0-dan 4-dən 4. 4-dən 2 6, 3-dən 2 5. Burada 5 qoydum. Keçək bu birisinə. Deyirsiniz yəqin ay müəllim bu qədər misal olar. Adam yorulur. Amma bu sizin hər bir şey əlverdişi verməyiniz üçündür ki siz sürətli hesablayasınız. Deməli burada 0-dan 0, burada 0-ları yazmayıb da. Problem burada olub. 5-dən 8-im 13 bir yadda. 15 bir yadda 16 bir yadda. Qalan hər şey doğrudur. Bir dənə 0 əlavə etməyibdi, yəni 2 dənə 0-lar əlavə etməyib. 5-in 3 8, 3-ün 8 11 bir yadda. 17 bir yaddasını yazmayıb. 18 1-in 0 0. Aa, doğru deyil. 1-ci bunun bir yaddası var. 1-lə 1 toplanda 2 0 eləmir. 6 isə 1 8 eləmir, 7 eləyir. 7 olduğu kimi düşürdü. Deməli burada səhv hesabladığı yer var imiş. 7 isə 5 12, 2 yazırıq bir yadda. 3 isə 9 12 bir yadda var, 13 bir yadda. 15 bir yadda var da 16 bir yadda. 2 ilə 4 6 bir yadda vardı, 7. Uşaqlar ən çox yadda vermə məsələsi yaddan çıxır bəzən. Ya burada ya yadda yoxdur axı. 7 isə 5 12, 2 yazırıq bir yadda. 6 isə 2 8, bir yadda vardı 9. Düzəltiyor səhvlərdə. Siz altdan doğru qaydasını yazarsınız. 7 isə 8 15 bir yadda. 6 isə 6 12, bir yadda vardı 13. Bir yadda. 7 isə 8 15, 15 isə 1 16. Bir yadda. 9 bir yadda vardı 10. Bir yadda. 6 üstü 5, 11 bir yadda vardı, 12 bir yadda, 7 üstü 1, 8 bir yadda vardı, 9. Sonra yaddaların hamısını unutubdur bu uşaq. Keçək növbət tapışıram. Boş kanallara uyğun ədədlər yaz. Bu iki dairə gəlib aşağıdakı cavabı verəcək. Bu ikisi də gəlib aşağıdakını verəcək. Sonra aldığımız cavabları toplayıb aşağıya yazacaq. Gəlin etap etap gedək. Baxaq, 63.785, üstə gəlsin 87.591. Toplayaq, 5-in üstə 1, 6, 8-in üstə 9, 17, bir yadda. 7-in üstə 5, 12, bir yadda vardı, 13, bir yadda. 10, bir yadda vardı, 11, bir yadda. 6-in 8, 14, bir yadda vardı, 15. Baxaq görək səhvlik etməmişik ki. Yox, yoxdur. Yazaq. 151.376. Baxıram bu 5 rəqəmlidir, bu 4 rəqəmlidir. Hə, istəsəz belə eləyin. Toplanılan yeri dəyişəndə cəm dəyişmir də qaydanı bilirsiniz. Beşin üstü 9, 14 bir yadda, 15 bir yadda, 18 bir yadda, 4, 5, 13'de olduğu için düşür. 135.854. Şimdi bu ikisini bir yerde artık toplayacağım. Şimdi aldığımız cevapları. 151.376. 135.800. Rəqəmləri alt-alta düz yazın ki, sonra misalınızın cavabı səhv çıxmasın. 6-ın üstə 4, 10, 1 yadda. 7-ın üstə 5, 12, 1 yadda vardı, 13, 1 yadda. 8-ın üstə 3, 11, 11-ın üstə 1, 12, 1 yadda. 5-ın üstə 1, 6, 1 yadda vardı, 7. 5-ın üstə 3, 8, 2. 287.000. 230. Keçək indi növbəti tapşırığımıza, 10-cu tapşırığımıza. Hər hərfə 0, 1, 2, 3, 7 rəqəmlərindən yalnız biri uyğundur. Hərflərə uyğun rəqəmləri tap, cavabının doğruluğunu yoxla. Baxaq.
C ilə C məntiqlə tapaqda. C ilə C-ni toplayıb 6 elib. Deməli C eyni rəqəmdə. 6 nəyin 2 qatıdır? Bunu birinci sinifdən keçmişik. 3-ün. 3-ün 2 qatıdır. Keçdim C 3-dür. Kodlaşdırıram. Aynen B-ni indi belə tapa bilmərəm. Düzdür mü? 4-ün üstündə nə gəlsəm 5 eləyər. Ya 0 olacaq ya 1 eləyəcək. Ya 0-dır ya da 1-dir. İndi baxacaq da bilmirəm hansıdır. Aynen B-ni toplayıbdır. Aynen B-ni toplayıbdı. 3 eləməsi üçün nə ola bilər? A 1 olar, B-də 2 olar elə. Bunda burada A-ya 1 verdim. A 1 oldu. B-də 2 oldu. A, B, C, Y. İndi D ilə Y-ni toplayıb. 1, 2, 3. 7 ilə 0 qalıb da. Onda D 7-dir ki, Y də 0-dir ki, bura 7 gəlibdir. 7-dən 0 gələndə 7 eləyir. D-də 7 oldu, Y-də 0 oldu. Siz yoxlaya bilərsiniz. Misal yazın altında görəcəksiniz. 4713 üstə gəlsin 1023. Burada 1 almışdıq daha ya. Toplayaq 6, 3, 7, 5. 5736. Deməli, doğru tapmışıq. Başlanğıcını Türkiyədən götürən Kür çayı. Bu, Türkiyədən götürür. 189 kilometri Türkiyə ərazisindədir bunun. Bundan 231 kilometr hissəsi isə bundan 231 kilometr uzun. Yəni, bu nədirsə 180-dir. Ondan 231-dir. Çoxdur. Gürcistandan keçir. Yəni, Gürcistandan bayağı bir hissəsi keçir. Sonra çayın Azərbaycandan keçən hissəsi Gürcistanla Türkiyənindən keçən hissəsindən hələ bunların ikisinin cəmindən 297 kilometr uzun. Demək, Azərbaycandan keçən hissəsi daha uzundur. Kür çayının uzunluğu neçə kilometrdir? Cavabı Kür çayı haqqında əlavə məlumatla toplamaqla yoxla. Yaxşı. Deməli, 189-un isə birinci ilk işim nə olacaq? 231 gəlmək olacaq. Çünki Gürcistandan keçən hissəsi bundan bu 231 kilometr uzundur. 9-un isə 1-0, 10, bir yadda 11, 12. 2 yadda. Bu delədi. 3 elədi. Baxaq. 9-un isə 1, 10. Səhv yazmadıq. 8-in 3, 12, 11, bir yadda vardı. 12, bir yadda. Elə. 2-in 1, 3, bir yadda vardı. 4, 20. Bu hara oldu? Gürcistan. Gürcistan ərazisindən keçən. Gəlin keçin indi Azərbaycan ərazisi. Azərbaycan ərazisi. Deməli, Türkiyədən keçən hissəsi. Sonra plus Gürcistandan keçən hissəsi. Plus da hələ bundan, deməli, Türkiyənin Gürcistanın bir yerdə cəmindən 297 kilometr çoxdur. Toplayaq. 9-un isə 7. 16. Bir yadda. 10, 19, 20. 0 yazıram 2 yadda. 4-un isə 2, 6, 7, 9. 906-da nə oldu? Azərbaycan. Deyir ki, Kür çayın ümumi ərazisi. Yəni, Türkiyə, Gürcistan, Azərbaycan. Türkiyə nə qədər idi? 189. Gürcistan nə qədər idi? 420. Azərbaycan nə qədər idi? 406. 9-un isə 6, 15, 1 yadda. 8-un isə 2, 10, 11, 1 yadda. 9-un isə 1, 10, 14, 15. Cavab nə oldu? 1515.
Deyir ki, cavabımızın doğruluğunu kürç ayağında əlavə məlumat toplamaqla yoxlu. Google'da yazaq görək bizim cavabımız doğrudur ya yanlışdır. Hə, indi mən kürç ayını axtardım. Uşaqlar, baxın, Google'a yazdım kürç ayının uzunluğu nə qədərdir? Kürç ayının uzunluğu nə qədərdir? 1515 kilometrdir. Yəni, əlavə də məlumatları əldə edə bilərsiniz. Türkiyə, onun haqqında daha geniş və ətraflı məlumat əldə edə bilərsiniz. Zaten bizim iş dəftərində olan şəkildə buradakı dəyəsə eynidir. Hə, biz davam edək. Gəlin, indi isə digər tapışırımıza keçək. 2015-2018-ci illər ərzində Azərbaycana gələn turistlərin sayı haqqında məlumata əsasən cədvəli tamamla. Yaxşı. 2015-ci ilin nə qədər gəlib turistə? 71.518. Okey. Yaxşı, buranı bildik. İndi 2016, 2017, 2018-i biz tapmalıyıq. Orada da onu da bu məlumatı əsasən tapacaq. 2015-ci ildə gələn turistlərin sayı 2016-cı ildə gələnlərin sayından 16.924 nəfər azdır. Yəni 2015 bundan azdır. Deməli, 2016-da daha çox gəlib. Azdır demək, götürüb çıxmaq demək deyil cümləni. Oxuyun, dərk eləyin, anlamağa çalışın. 2015-də az gəlib. Bu deməkdir ki, 2016-cı ildə gələn daha çoxdur. O şey, biz buranı bildiksə, deməli, toplamalıyıq. 71.518 üstəgəniz 16.924 toplayaq. 8-in üstü 4, 12 bir yaxda. 2-in üstü 1, 3, bir də gələndə 4. 9-in üstü 5, 14 bir yaxda. 6-in üstü 1, 1, 1, 8. 7-in üstü 1, 8. Yaxşı, bunu tapdıq. Yazaq da tapdığımız cavabı tez qaydaq yerinə yazaq. 8.442. Yaxşı, 2017-ci ildə gələn turistlər 2016-cı ildə gələndən 548 nəfər çoxdur. 2018-ci ildə gələnlərdən 6813 nəfər azdır. Bu qalsın hələ. Bu qalsın, bundan işim yoxdur. Hələ buranı anlamağa çalışın. Vergülə qədər oxuyum, anlayım ki, nə demək istəyir də. Kim 17-ci ildə gələn turistlərin sayı 2016-cı ildən, yəni bunlardan 578 nəfər çoxdur. Yaxşı. Çoxdursa arta-arta gedib də. Hər il ölkəmizə maraq artıbdı. Gələnlər çoxalıb. 8-2 0 10 yazırıq bir yadda. 7-4 11 11-2 12 bir yadda. 9 9-1 10 bir yadda. 8-1 9 bu da 8. Cavab elədi 89.020. Deyir ki, 2017-ci ildə gələnlər, 2018-ci ildə gələnlərdən 6813 nəfər azdır. Demək, 2018-də daha çox gəlib 2017-dən. Onda çox gəlibsə toplayacağım. Toplayaq. 3 2-in üstü 1, 3, 0-in üstü 8, 8, 9-un üstünə 6, 15, bir yadda. 8 üstü 1, 9. 95.833. Növbəti sualı. 2015-2018-ci il ərzində Azərbaycana cəmi neçə turist gəlib? Buradakı sualı oxumadım. 2017-ci ildə növbəti 100 min nəfər turistin gəlməsi proqnozu. 2017-ci ildə 100 min nəfər gəldi mi? 2018-ci ildə təxmin edilən qədər turist gəldi mi? Baxın, 2017-də o qədər gəlmədi. Amma 2018-də 95.833. Bu yuvarlaqlaşdırılsa, bəli, 100 min olacaq. Yəni, bunu yuvarlaqlaşdırsaq, 5.1 onluq versə 100 min, bəli. Təxmini deyir, əxə. Demir, dəqiq. Təxmini deyir. Təxmin edilir ki, 100 min nəfər gələcək, bəli, olubdur. İndi 4 il ərzində gələnləri toplayaq.
71.518 88.442 89.020 95.833 8 2 10 10 3 13 bir yatta 2 4 6 6 2 8 8 3 11 bir yatta 5 4 9 10 18 bir yatta 1 1 2 8 10 19 24 iki yatta 8 3 2 10 17 17 8 25, 25'in üstü 9, 34, 344.813 cevabını aldık. Bugünlük dersimiz bu kadar. Helal için.